Biz onlara özlərini ifadə etmək üçün mütləq şans yaratmalıyıq. Çünki bizim ana məqsədimiz şagirdin dərsi mənimsəməsidir, ev tapşırığını etməsi yox. Bu gün mən tədris zamanı sinifdə uşaqların motive edilməsi ilə bağlı danışmaq istəyirəm. Əvvəlcə gəl bunu aydınlaşdıraq. Motivasiya nədir? Motivasiya bizi hərəkət etdirən, bizi irəliyə aparan bir vasitədir. Səbəb və yaxud da səbəblər toplusudur və fransız dilindəki motiv sözündən götürülüb. Motivasiyanın iki növü var: daxili və xarici motivasiya. Daxili motivasiya şagirdlərin içindən gələn, onları nəyisə həvəsləndirən bir motivasiya növüdür. Məsələn, şagird tutaq ki, mən öz fənnimdən çıxış edeyim, fransız dili öyrənmək istəyir. Nə üçün? İstəyir Fransanı görsün, Fransada təhsil alsın. Bu onun daxildən gələn motivasiyasıdır. Digəri isə xarici motivasiyasıdır. Adından da göründüyü kimi xarici motivasiya xaricdən təsir edən amillər toplusudur, belə deyə bilərik. Buna mükafatlandırma, tərif və s. biz daxil edə bilərik. Mən daha çox indi fokuslanacağam xarici motivasiya növlərinə və mən hansı motivasiya növlərindən sinifdə istifadə etmişəm, öz təcrübəmdə yararlanmışam, faydasını görmüşəm, onlarla bölüşəcəyəm. Bütün motivasiya növləri haqqında, motivasiya yolları barədə danışmayacağam. Mənim üçün şagirdlərin motive edilməsinin birinci yolu müəllim və şagird arasında olan bağ. Etibara, inama əsaslanan bağın qurulmasıdır. Və bunu biz bir neçə yolla edə bilərik. Mənə görə birinci yolu şagirdə verdiyin sözü tutmaqdır. Misallarla izah edeyim. Məsələn, mənim işlədiyim məktəbdə belə bir biz rüb sonunda uşaqlara film nümayiş etdirə bilərdik və yaxud da hansısa imtahandan sonra, rüb sonu testindən sonra film nümayiş etdirə bilərdik. Mən uşaqlara söz verirəm, deyirəm ki, biz filmi izləyəcəyik. Sonra nəsə olur, mən sinifdə tutaq ki, uşaqlara əsəbləşirəm və deyirəm ki, yox, o filmi izləməyəcəksiniz. Nə olur? Şagirdlə mənim aramda artıq uçurumun başlanğıcı qoyulur, etibar, inam zədələnir. Yəni şagirdin etdiyi hər hansı bir hərəkət və yaxud da hərəkətsizliyin nəticəsi bizim ondan əvvəldən verdiyimiz sözün tutulmaması olmamalıdır. Çünki bu, yenə deyim ki, müəllim-şagird münasibətini zədələyir və nəticədə şagirdin motivasiyasını aşağı salır, həmin fənnə marağını yavaş-yavaş azaldır. Digər bir məsələ səhv etdiyini boynuna almaqdır. Biz şagirdləri bununla motive edə bilərik və aramızdakı bağı gücləndirə bilərik. Məsələn, sinifdə tutaq ki, hər hansı bir statistikanı paylaşıram. 2020-ci il əvəzinə baxıram, məsələn 2018-ci ilə, burada bir səhv edirəm. Həmişə olur, hansısa bir şagird deyir ki, müəllimə, yox, orada belə deyildi. Burada səhv eləyirsiniz. Mən də özüm baxdığım məlumata əsaslanıram, amma orada biz deyə bilərik ki, mən yoxlayaram. Və sonra gedib doğrudan da görəndə ki, şagirdin dediyi düzgün idi, mən səhv baxmışdım. Harda səhv eləmişəmsə, orada da üzr istəmək lazımdır. Həmin sinifin qarşısında həmin şagirdə deyə bilərik ki, mən səhv eləmişdim. Sən düz bilmirsən, mən səhv eləmişdim. Bu da şagirdə biz bundan həm necə davranmaq lazım olduğunu göstərir, səhvimizi boynumuza almalı olduğumuzu, həm də şagirdi bu motive edir. Bizdən nümunə götürür, həm də özünə bir şəxsiyyət kimi yanaşıldığını hiss edir və bu da onu dərsə daha həvəsləndirir, ruhlandırır. Elə buradan da çıxış eləyərək davamilə üzr istəmək məsələsidir. Müəllimin şagirddən üzr istəməsi çox normal bir şeydir və yenə də şagirdlərin motivasiyasında çox vacib rol oynayır. Səhv etmişəm və yaxud da şagird nəsə sinifdə dərsi pozub, davranışında nəsə problem var idi. Müəllim peşəsi də stressli peşədir. Əsəbləşmisən, birdən özünü belə deyək, qəzəbini kontrol edə bilməmisən, özündən çıxmısan, nəsə söz demisən. Anında insan peşman olur, amma peşmanlıqla heç nə edə bilmərik biz. Təkcə peşmanlıqla şagirdi dərsə motive edə bilmərik. Şagird səndən bir küsəcək elə bil. Yavaş-yavaş dərsindən də uzaqlaşacaq, motivasiyası aşağı düşəcək. Ona görə də yenə də harda bu davranışı göstərmişiksə, şagirdə belə xoşa gəlməz bir söz demişik, səsimizi qaldırmışıqsa, orada da şagirddən üzr istəmək lazımdır ki, bağışla, mən qəzəbimi kontrol edə bilmədim, belə eləməməli idim və s. və axır. Digər bir məsələ şagirdə davranış problemlərinə görə və yaxud da tapşırığı etmədi, sinifdə çalışmadı. Bunlara görə bir şans tanımaq lazımdır. Anında mövcud olan nizamnaməyə qaçmaq
qaçmağı mən düzgün hesab eləmirəm. Yəni bəzi cəza deyək buna tədbirləri var. Cəza biraz çox ağır səslənir. Yəni hansısa quruma, məktəbdəki müvafiq quruma şikayət, ərizənin yazılması, valideynin çağırılması və s. və axı bunları qaçmaq anında lazım deyil. Mən bunu düzgün hesab eləmirəm. Şagirdlə danışmaq lazımdır əvvəlcə. Bir başa düşmək lazımdır. Nəyə görə bu səhv elədi? Nəyə görə davranışında bu problemlər var? Bəlkə evdə bir problemi var. Və bunu da hamının qarşısında yox, şagirdlə təklikdə dərsdən sonra saxlayıb danışmaq olar ki, şagird də görsün ki, sən həmişə yaxşı olanda, davranışın müsbət olanda, tapşırıqlara həmişə hazır olanda müəllim üçün vacib deyilsən. Həm də sən davranış pozğunluqları yaşayanda, nəsə problemlər olanda da müəllim üçün maraqlısan. Müəllim sənin fikirləşir, sən onun üçün vacibsən. Bu da təbii ki, şagirdi motive edir. Hansı yolla? Yenə də dediyim birinci yol müəllim-şagird bağının möhkəmləndirilməsi. Şagirdlərin motive olunması üçün müəllim-şagird bağının möhkəmləndirilməsinin digər bir yolu sinifdə mövcud olan davranış və təlim-tədris nizamnamələrinə riayət etmək, ancaq lazım gələndə şagirdlərlə bir yerdə müzakirə edərək orada bəzi dəyişikliklər etmək olar. Məsələn, yenə də öz təcrübəmdən misal gətirim. Mənim işlədiyim yerdə bizdə dərs cədvəlindən başqa ev tapşırığı cədvəli də var idi. Ev tapşırığı cədvəli də belədir. Məsələn, mən 4 dəfə həftədə fransız dili dərsi tədris edirəmsə, onda cəmsi ikisində mən ev tapşırığı verə bilərəm. Çünki proqram ağırdır, uşaqların dincəlməyə də vaxt olmalıdır, yatmağa da vaxtlar qalmalıdır. Çünki yatmayan uşaq da motivasiyasız olacaq, yorğun olacaq. Və mən bu cədvəli həmişə çap edib sinifimdə başımın üstündən asırdım ki, uşaqlara da göstərim ki, bu mənim üçün vacibdir. Sizin dincəlməyiniz də mənim üçün vacibdir. Ancaq hərdən gəlir uşaqlar, məsələn, bu daha çox rübsiyonu imtahanlara yaxınlaşan ərəfələrdə olur. Məsələn, fizika, riyaziyyat kimi fənlərdən daha çox tapşırıqlar, təkrar tapşırıqlar verilərkən şagirdlər olur, gəlib xahiş edirlər ki, müəllimə, bizdə bu gün ev tapşırığı verməsəz olarmı bizə? Onu dəyişə bilərikmi? Və məsələn, müəllim kimi baxırsan, görürsən ki, bütün uşaqlar üçün bu vacibdir və sən həmin gün ev tapşırığı verməsən, heç nə itirmirsən, ancaq versən, şagirdlə olan bağına xələl gətirə bilərsən. Ona görə də danışırıq və deyirik ki, hə, başqa günə keçirə bilərik və yaxud da hətta məndə belə olub ki, biz rübsiyonu imtahandan, tətildən qayıdandan sonraya da saxlamışıq həmin o ev tapşırığı gününü və həftədə 4 dəfə, 2 dəfə əvəzinə 3 dəfə ev tapşırığı vermişəm. Belə hallar da olur. Bu da şagirdləri dərsə daha motive edir, həvəsləndirir, ruhlandırır. Digər bir məsələ sinifdə hər kəs üçün bərabər imkanların yaradılmasıdır. Hər kəsə danışmağa, özünü ifadə etməyə imkan yaratmalıyıq müəllim kimi. Çünki sinifdə həmişə hansısa bir şagird olur ki, hamının yerinə cavab vermək istəyir, hamının əvəzinə danışmaq istəyir. Sən sualı bir uşağa verirsən, o daha utancaq, daha gec cavab verən bir şagirddir. O biri sən onun yerinə cavab verir. Müəllim kimi anında müdaxilə etmək lazımdır və demək lazımdır ki, bax biz danışmışıq və həmçinin bu qaydaları biz əvvəlcədən şagirdlərlə müəyyənləşdirməliyik. Davranış bir-birimizə sinifdə qarşılıqlı hörmət şəklində bir-birimizlə münasibətlərin qurulmasını şagirdlərlə bir yerdə hazırlamalıyıq və onlara bunu davamlı şəkildə xatırlatmalıyıq. Yəni çünki şagird ümumiyyətlə uşaq təkrarı sevir. Davamlı şəkildə təkrarlamalısan. Təkrarlamırsansa, yenə cavab verə bilməyən uşaq deyir ki, onsuz da müəllimə hamımıza şərait yaratmır. Filan kəslər yenə cavab verəcək, mən yenə qalacağam. Ona görə də bildiyi halda belə cavab vermək istəmir, əlini qaldırmır və yaxud da susur sadəcə. Bu da təbii ki, motivasiyanın aşağı düşməsinə, şagird-müəllim münasibətinin zədələnməsinə gətirib çıxarır. Şagird-müəllim münasibətləri üzərindən yenə davam eləsək, uşaqlarda motivasiyanın qaldırılmasının digər bir yolu hər kəsə özünü ifadə eləmək üçün hər kəsə uyğun yolun seçilməsidir. Yəni, məsələn, yenə dil dərsindən çıxış eləyim. Heç də hamı danışıqda, dinləmədə, yazmada və yaxud da oxuyub anlama tapşırıqlarında yaxşı deyil. Şagirdlərin bəziləri bunda, digərləri o birilərində daha yaxşıdır. Və biz davamlı şəkildə məsələn sinifdə danışma tapşırıqları ediriksə və yaxud da dinləmə tapşırıqları ediriksə, digər bacarıqları bunlardan daha üstün olan uşaqlar
kənarda qalırlar. Biz onları dərsə daxil etmirik və beləcə hamını daxil etmək, inklüzivlik adlandırdığımız metod qalır kənarda və şagirdlər dərsə daxil olmurlar. Eyni şeyi ev tapşırığı ilə bağlı da deyə bilərik. Ev tapşırığında da mütləq bunu nəzərə almalıyıq. Bir gün danışma ilə bağlı tapşırıq verirsə, digər gün biz bunu oxuyub anlama ilə əvəz eləyə bilərik və yaxud da digərləri. Həmçinin qeyri-ənənəvi ev tapşırıqları da vermək lazımdır şagirdlərə. Məsələn, nəyisə yazmaq əvəzinə uşağa poster hazırlamaq, yaxud da video müsahibə hazırlamaq, kimdənsə müsahibə götürmək, özünün nəsə danışmağı və s. bununla bağlı tapşırıqlar verə bilərik. Çünki bəzi uşaqlar yenə dediyim kimi yazmada yox, danışmada özlərini daha yaxşı ifadə edə bilərlər. Biz onlara özlərini ifadə etmək üçün mütləq şans yaratmalıyıq. Çünki bizim ana məqsədimiz şagirdin dərsi mənimsəməsidir, ev tapşırığını etməsi yox və yaxud da sinifdə çalışması yox. Şagirdlərin dərsə həvəsləndirilməsinin, ruhlandırılmasının digər bir yolu dərsin monotonluqdan kənar, əyləncəli keçməsidir. Bunun da bir neçə yolu var. Mənim ən sevdiyim oyunlar birinci növbədə. Bu barədə əvvəlki videolarda çox danışmışam, ona görə bunun üstündə çox durmaq istəmirəm. Digər bir məsələ müəllimin özünün səs tonu, mimikası, jestlər, aktyorluq qabiliyyəti, mahnı oxuması, sonra rəqs etməsi, bunlar hamısı dərsi daha əyləncəli edir və əyləncəli olan dərsə uşaqların daha çox həvəsi var, daha çox motivasiyası var. Məsələn, bir misal gətirəcəm. Fransız dilinin fonetikasında o, ü səsləri birlikdə u hərfləri u səsini verir və onlar fransız dilində 7 söz var ki, bu sözlər cəmlənəndə axırda x, yəni x hərfi qəbul edir cəm şəkilçisi kimi. Və belə bir şeir var bunu uşaqlara öyrətmək üçün. Bu şeirdə deyilir bayquşun dilindən. Bayquş fransız dilində ibu və o, ü hərflərindən bitir və cəmdə x qəbul edir. Orada bayquş bir-bir sözləri sayır, sonu o, ü hərflərindən bitən və x əlavə olunan cəmdə sözləri sayır və nə qədər fikirləşir ki, 7-ci hansı idi? Və şeirin axırında deyir ki, heç ağlına gəlmirdi ki, 7-ci o özü idi. Çünki ibu fransız dilində bayquş deməkdir və o ü ilə bitir və cəmdə x şəkilçisi qəbul edir. Bu şeiri mən belə də oxuya bilərdim şagird, ya da deyə bilərdim ki, siz oxuyun. Amma müəllimin onu təqdimatı, məsələn, proyektorda bunu paylaşırsan və bayquşun dilindən, hətta hərdən bayquşun o hu səsini də çıxarırsan, uşaqlara çox maraqlı olur və yaş həddi də burada. Bəzən motivasiya eləyəndə biz baxırıq şagirdlərin yaş həddinə uyğun olaraq müxtəlif vasitələrdən istifadə edirik. Amma məsələn, şeiri ifadəli təqdim eləmək bütün yaş hədlərində məndə işlədi məsələn. Ona görə də yəni qorxmaq lazım deyil ki, birdən bunu bu yaş həddində eləyərəm, alınmaz. Və yaxud da mahnı ilə bağlı nəsə təqdimat edir. Dərs qrammatikadan tutaq ki, keçmiş zamanı keçirsən və keçmiş zamanı olan feillərin verildiyi mahnıdır. Özün də mahnını oxuyursan uşaqlarla bir yerdə, rəqs eləyirsən, onları da rəqs eləməyə cəlb eləyirsən və canlanma yaranır. Bütün günü oturan şagird təbii ki, yorulacaq, dərsə həvəsi olmayacaq, ruhdan düşəcək, motivasiyası olmayacaq. Və yaxud da ibtidai sinifdə başqa bir feilləri öyrənirik biz. Pələng kimi tullanmaq, şir kimi nərildəmək, balıq kimi üzmək. Məsələn, şagirdlərə deyirsən ki, balıq kimi üz. Belə durursan, balıq kimi üz. Təbii ki, uşağa maraqlı olmayacaq. Bir də var deyirsən, balıq kimi üz, kəpənək kimi uç, hərəkətləri göstərirsən, balıq kimi üz deyəndə uşaqların hamısı yerdə başlayır balıq kimi üzməyə, ilan kimi sürünməyə və s. Yəni bunu öz hərəkətlərində göstərməlisən. Sənə maraqlı olduğunu göstərməlisən ki, şagirdə də maraqlı olsun və dərsə motivasiyalı olsun. Başqa bir məsələ sinifdə texnologiyanın istifadəsidir. Texnologiyanın istifadəsi dediyində proyektor, sonra ağıllı lövhələr, dinləmə cihazları və s. bunu nəzərdə tuturam, düzdür. Ancaq heç də hər məktəbdə bunlar yoxdur. Heç də hər məktəbin belə imkanları yoxdur. Məsələn, Ucqar dağ kəndlərində biz deyə bilmərik ki, proyektorda mütləq nəsə uşağı göstərin, əyləncəli olsun, motivasiyalı olsun uşaqlar dərsə. Sadəcə bir telefondan da istifadə eləmək olar. Sən evdə hansısa bir videonu yükləyib, gəlib uşaqları orada 1-2 dəqiqəlik videoda nümayiş elətdirə bilərsən və yaxud da uşaqları çəkib telefonla hər hansı bir müsahibə də götürə bilərsən onlardan keçdiyin, tədris elədiyin mövzu ilə bağlı. Bu da texnologiyanın ən bəsit şəkildə istifadəsidir. Bunu da eləmək olar. Sonuncu vurğulamaq istədiyim motivasiya yolu mükafatlandırmadır. Mükafatlandırma sözlü, yəni tərif, təltif şəklində və maddi olaraq ola bilər.
Hər ikisindən istifadə eləmişəm öz təcrübəmdə. Bunu mükafatlandırma ilə motivasiya eləyərkən bəzi şeylərə fikir vermək lazımdır. Bu davamlı şəkildə olmamalıdır. Tərif uşağın yaxşı çalışdığı bir vaxtda sən onu tərifləyə bilərsən. Hə, mütləq eləməlisən bunu. Çünki deyəcək ki, bəs niyə məni görmür? Amma mükafatlandırma əgər maddi mükafatlardırsa, bunlara biz mütləq böyük, bahalı mükafatlar eləməli deyilik. Xırda-xırda şeylər ola bilər. Stiker, məsələn, ibtidai sinifdə bunlar işləyir. Karandaş, sənin öz əlinlə düzəltdiyin hansısa bir balaca kitabça ki, bu çox maraqlı gəlir uşaqlara. Əsasda balaca, az yaşlılara. Yuxarı yaşlılarda məsələn harasa bir ekskursiya, bu elə balacalarda da işləyir. Və yaxud da qeyri-məktəbli forması günü eləyə bilərik. Ancaq burada da bir məsələyə fikir verməliyik. Biz uşaqlara nə isə edəcəyimiz mükafat kimi söz veririksə, mütləq əvvəlcədən onu həyata keçirəcəyimizi, keçirə bilib bilməyəcəyimizi dəqiqləşdirməliyik. Məsələn, məktəbin müdiriyyəti ilə danışmalıyıq ki, bunu biz edə bilərikmi? Qeyri-məktəbli forması günü eləyə bilərikmi uşaqlar üçün? Çünki söz verirsən, sonra eləyə bilmirsən, sözümüzü tutmuruq. Təbii ki, yenə uşaqlarda bir sənə olan inam zədələnir və motivasiya aşağı düşür. Motivasiya ilə bağlı çox danışa bilərəm, ancaq məncə təcrübəmdə istifadə elədiklərimdən, faydalandıqlarımdan danışmaq yeni başlayan müəllimlərə də daha faydalı olar. Ona görə də məncə bu qədər kifayət edər.